Devam edir. Son zamanlar vergiler mövzusu çok aktualdır. Bununla əlaqədar studiyamıza vergiler naziri Fazil Məmmədovu dəvət etmişik. Hoş gördük Fazil müəllim. Salam aleyküm. Məni xəbərlər verilişinə dəvət etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Fazil müəllim, hər bir şirkətin VÖN-i var. Ümumiyyətlə bu VÖN nədir? VÖN çok sadə bir abbreviaturadır. VÖN. Yəni çok asandı. Diqqətlə qulasın. VÖN. Verməsən, ödəməsən, eləməsən, nallayacaqlar. Fazil müəllim, bəs vergi yığımının artması için neler edirsiniz? Çox şey edirik. Misal üçün, biz bütün universitetlərə, institutlara zaçot imtihan vaxtı kassa aparatı quraşdırmışıq. Aydındır. Fazil müəllim, Planet Parniz Baku KVN teatrının konsertlerini izləyirsiniz mi? Bəli, izləyirəm. Onu da demək istəyirəm ki, əgər Planet ildə 5 gün, 6 gün konsert verirsə, bizim vergi inspektorları bütün obyekt sahiblərinə ilin 365 gününü dayanmadan konsert verir. Fazil müəllim, siz çox gözəl işləyirsiniz. Özünüz də çox istedadlı bir insansınız. Çünki sizə Allahdan vergi verilib, Fazil müəllim. Sağ olun, gələn bir şeydir. Sağ olun.